Oruç bürcü. Söhbətlər günün əsasını təşkil edəcək və bunun sayəsində sənin içində konstruktiv optimizm dalğası və əməkdaşlıq imkanları yaranacaq. Sinir gərginliyini isə təbiət və bitkilərlə əlaqə yaradaraq azalda bilərsən. Əhval-ruhiyyəsi. Ünsiyyət duyğun və diplomatik yanaşman bugün qarşılıqlı münasibətləri hamar edir. Hər sahədə özünü eşitdirə biləcək və yaxşı nəticələr əldə edəcəksən. Hər şey istədiyin kimi gedəcək. Sevgi həyatı. Bugün barışdırıcı, çevik və uyğunlaşan enerjilər hakimdir. Xüsusilə emosional sahədə danışıq diplomatiya qazanır. Güc mübarizəsi yoxdur, istehza yoxdur. Axıcılıq, sükunət və anlaşılma hissi mövcuddur. Münasibətdə olanlar üçün. Partnyorunu təsirləndirmək və ona hiss etdiklərini göstərmək üçün möhtəşəm gündür. Ona emosional xoşbəxtlik üçün doğru insan olduğunu hiss etdirə bilərsən. Özünə qayğı göstər və qarşı tərəf üçün cazibədar ol. Subaylar üçün. Bugün münaqişədən və xoşagəlməz davranışlardan uzaq durursan. Bu mehribanlıq sənə romantik tanışlıqlar üçün gözəl fürsətlər qazandıracaq. Sevgi sənin yolunu gözləyir. Pul axışı. Əməllərin tanınır və bu sənə inam verir. Maliyyə sahəsində əlverişli dövrdür. Pulunu artırmaq üçün imkanların var. Jupiter sənə bir çağırış edir və sən onu uğurla qarşılayacaqsan. İş həyatı. Göylərin himayəsi sənin işini yüngülləşdirir. Məhsuldar dialoqlar açılır və faydalı əlaqələr artır. Gözlənilmədən fürsətlər istiqamət dəyişmək yaxud fikrini ifadə etmək üçün yarana bilər və diqqət çəkmək sənə asan gəlir. Asudə vaxtı. Həftə sonunu qaçış, yeni üfüqlər kəşf etmək, biliyini zənginləşdirmək və zövqlərdən həzz almaq üçün istifadə et. Hansı istiqaməti seçəcəyin isə sənə qalıb. Öz tələbatına uyğun qərar ver. Buğa bürcü. Ən gözəl anların da sonu var. Amma bu ölçünü bugün yaxşı hiss etməyə bilərsən. Özünə nəzarət biraz zəifdir. Dəniz suyu terapiyaları enerjini stabil saxlamağa kömək edər. Əhval-ruhiyyəsi. İndi toplaşmaq, paylaşmaq və sevdiklərinlə ünsiyyət qurmaq üçün ideal zamandır. Dinləməyə meyillisən və ətrafındakıları sevindirmək istəyirsən. Bundan böyük məmnuniyyət alacaqsan. Sevgi həyatı. Hisslərin bugün biraz intensivdir. Bir vəziyyəti qəbul etməkdə çətinlik çəkirsən və bu səni narahat edir. Ayın təsiri əlverişli deyil, amma onun enerjisindən kənar yollarla bu vəziyyəti aradan qaldıra bilərsən. Münasibətdə olanlar üçün. Partnyorunun rifahına göstərdiyin davamlı diqqət sevgi işarəsidir. Bəzən niyyətlərin düzgün anlaşılmaya bilər. Ay məsafə yarada bilər və hissiyatı sarsıda bilər. Subaylar üçün. Bugün ay səni tənhalığa sövq edir. Enerjini yığmaq üçün ev sığınacaq rolunu oynayır. Evdə dəyişiklik, yeni dekor və ya bağçılıqla məşğul ola bilərsən. İnsanlarla ünsiyyət qurmaq üçün çox da istəkli deyilsən. Pul axışı. Həssas deyilsən və yaxşı təkliflər axtarırsan, amma motivasiya çatışmır. Hesablarını doldurmaq üçün əlində o qədər də güclü istək yoxdur. İş həyatı. Əvvəlcə önə çıxdın, amma bu yetərli olmadı. İndi inzibati işlər, təşkilatçılıq və müxtəlif vəzifələr səni yükləyir. Həftə sonuna qədər iş azalmağa məhəl qoymayacaq. Asudə vaxtı. Geri qaydanda daha yaxşı hiss edəcəksən, fikirlərin aydınlaşacaq və əhvalın yüksələcək. Köhnə dostlardan biri səni populyar bir barda keçirilən xoş bir görüşə dəvət edə bilər. Arzuların sanki kainat tərəfindən eşidilir. Əkizlər bürcü. Mühit xoşdur. Həyatdan daha çox zövq almağa daha azad hiss edirsən. İçgüdülərinə əməl et. Enerjin hədəflərə daha asan fokuslanır. Hərəkətin həm yaradıcı, həm də ölçülüdür. Əhval-ruhiyyəsi. Özünü azad və yeni tanışlıqlara açıq hiss edirsən. Bağları möhkəmlətmək, fikir ayrılıqlarını yumuşaltmaq və ətrafına harmoniya gətirmək üçün hazırsan.
Dinləmə bacarığın və verdiyin məsləhətlər yaxınlarına çox fayda verir. Sevgi həyatı. Yaxşı ovqat hökm sürür, optimistsən və ətrafındakılara diqqət göstərirsən. Atmosfer rahatdır, ünsiyyət asan alınır və insanları inandırmaq sənə asan gəlir. Münasibətdə olanlar üçün. Rahatlıq münasibətdə asanlıqla yer qazandırır. Partnyorunun gözündə dəyərin artır və ünsiyyət açıqdır. Fərqləri yumşaltmaq, arzularını ifadə etmək və birlikdə eyni istiqamətə baxmaq vaxtıdır. Subaylar üçün. Davranışına və sözlərinə verdiyin incəlik cazibəni artırır. Birdən başlayan tanışlıq mümkündür. Münasibətdə ehtiraş üstün gəlir və gələcək üçün verilən vədlər ürəyini isindirir. Pul axışı. Lazımı icazə və imzaları almaqda çətinlik çəkməyəcəksən. İşlərini daha gəlirli etmək üçün şərait yaranır. Partnyorların səni dəstəkləyir və rəqiblər biraz geri çəkilib. İş həyatın. İşə yeni baxış bucağı gətirirsən və bu doğru həll ola bilər. Əgər məhdudiyyət hiss etsən, sakit qal. Problemlər öz-özünə həll olunur və sənə daha çox azadlıq qalır. Asudə vaxtın. Kollektor ruhun var. Həm maraqlı, həm də inadkarsan. Antik və ya dəyərli əşyalar toplamağa, vaxt və pul ayırmağa hazırsan. Evini gözəlləşdirmək üçün səbir və yaradıcılıq göstərirsən. Xərçəng bürcü. Kömək istəməyənlərə yardım etməyə can atsan, məyusluğa doğru gedə bilərsən. Bugün daha gərgin və tez reaksiya verən vəziyyətdəsən. Hər şey çox sürətlə olur, halbuki fikirlərini sakit mühitdə daha yaxşı formalaşdırmalısan. Əhval-ruhiyyə. Yüngül və qayğısız ovqat səni əsəbləşdirir. Hər şey bugün sənə boş və süni görünə bilər. Həddini aşmayaq, azacıq labiyetlik böyük layihələrə ziyan verməz. Hər kəsin nəfəs almağa ehtiyacı var. Sevgi həyatı. Atmosfer olduqca yaxşı və sakitdir. Ay, səssizcə sənə izləməli olduğun bir yol göstərir. Ona əməl et. Sevdikdə bacaracaqsan və bu fikir sənə başqa heç nə düşünməyə imkan verməyəcək. Münasibətdə olanlar üçün. Cütlüyünüzün gələcəyi sabit görünür. Partnyorunun bəzən soyuq davranışı şübhə yarada bilər, amma dərinlikdə ballığınız qalır. Heç nəyi çox dərindən süzməyə ehtiyacı yoxdur. Subaylar üçün. Subaysansa havada dəyişiklik var. Ayın təsiri fövqəladə tanışlıq üçün sənə şans yaradır. Keçmişi geridə qaldır və yeniliyin dalğasına qoşul. Maliyyə axışı. Maliyyə baxımından yaxın günlər faydalı görünür. Maliyyəni artırmaq üçün səylərini sürətləndirirsən və sanki həllər əl altında verilir. İş həyatı. İş axtarırsansa, biraz pessimist ola bilərsən və axtarışların profilinə tam uyğun gəlməyə bilər. Güclü və zəif tərəflərinin siyahısını çıxart, bacarıqlarını və istəklərini qiymətləndir ki, öz yolunu tapasan. Asudə vaxtı. İstirahət sənə yeni perspektiv açır, daha geniş baxış qazandırır. Nə etməli olduğunu daha aydın biləcəksən. Şir bürcü. Bugün özünü təsdiqləmək üçün sözləri yumuşaltmayacaqsan, öz-özünə hisslərini boşaldacaqsan. Fəaliyyətlərin sinir baxımından bərpa olmaq üçün ehtiyac duyduğun sakitliyi pozur. Əhval-ruhiyyəsi. Səni göstərdiyin mərhəmət əməllərin üçün təqdir edirlər. Sevdiklərin sənə tam etibar edir. Yaxşı əhvalını paylaşmaq üçün bütün vasitələrin var. Bugün davamlı bir görüş, dost toplantısı və ya isti bir nahar təşkil etmək üçün əlverişli gündür. Sevgi həyatı. Eşqdə hərəkətə üstünlük verirsən. Planlarını sevdiklərinin və partnyorunun vaxtına görə tənzimləyirsən. Romantik məqsədlərin tez reallaşır. Biraz cəsarətli və iddialı layihələr bugün üçün uyğundur. Münasibətdə olanlar üçün. Partnyorunun təklifini gözləmədən qabaqcadan onu hiss edirsən. Böyük ağıllar oxşar düşünür. Bəzən biri deməmişdən əvvəl digəri artıq anlayır. Sizin qarşılıqlı anlayışınız heyrətamizdir. Subaylar üçün. Yeni əlaqələr qurursan. Hazır olmadan yeni bir hekayə başlayır. Gözəl bir etiraf gözləyə bilərsən.
Dediklərini şübhə etmədən dinlə. Ulduzlar bugün səni qoruyur. Pul axışı. Sosial əlaqələr müvəqqətidir, amma çox faydalıdır. Faydaları toplamaq üçün hər tərəfə üst tutursan. Parlaq əhvalın sərmayədarları cəlb edir və sadiqliyin sənə yüksəliş gətirə bilər. İş həyatı. Çoxlu sosial fəaliyyət problemlər yarada bilər. Ona görə bu dinamik və məhsuldar gündən istifadə edib, digərlərindən seçiləcək qədər iş gör. Bəzi insanlar və hallar həqiqi çətinlik yarada bilər. Asudə vaxtı. Evin üzərində iş görərək onu yeniləyəcək və köhnə xatirələrdən azad olacaqsan. Motivasiya səni doldurub və sadəcə enerjin məqsədlərinə çatmaq üçün kifayətdir. Qız bürcü. Ətrafındakıların problemlərini həll etmək üçün təsəvvüründən yaxşı istifadə edəcəksən. Həddən artıq hərəkətlər səni küncə sıxışdıra bilər. Ona görə eyfariya və qaçış anlarına baxmayaraq bədəninin siqnallarına qulaq as. Əhval-ruhiyyəsi. Çox ünsiyyət qurmağa öyrəşmisən və insanlarla tez dostlaşırsan, amma bu biraz çətinlik yarada bilər. Özünü yaxşı hiss etmir, enerjin çatmır, biraz ləngsən. Bu hal səni təəccübləndirə bilər. Sevgi həyatı. Günün enerjiləri sülhə çağırır, amma bu yatmaq demək deyil. Münasibətlərdə ayıq ol, sakit günü darıxdırıcı ilə qarışdırma. Bugün zərif hisslər və incə davranışlar tələb olunur, onlardan həzz al. Münasibətdə olanlar üçün. Bugün cütlərə rahatlıq və xoş anlar gətirir. Yumşaq və qayğıkeş enerji sevginizi gücləndirir. Biraz karyera və vəzifələrdən uzaqlaş, sevdiyinə yer ayır. Sübaylar üçün. Böyük eşq xəyalı qurub onun heç vaxt gəlməyəcəyindən qorxma. Özünə inan və qorxusuz addımla. Təhlükəsizlik turuna ehtiyac yoxdur. Bugünün atmosferi ümid verir. Pul axışı. Seçim etməkdə çətinlik çəkirsən və qərarların şübhəli işlərə gətirə bilər. Böyük müqabilələrdən geri çəkil. Atmosfer ciddi deyil və ekonomik nəticələr sənə sərf etməyə bilər. İş həyatı. Diplomatiyana güvən və müqavimət göstərənləri sakitcə inandır. Zorla irəliləsən, yalnız gərginliyi artırar və səni yoracaq. Mövzulara dərindən yanaşsan, nəhayət özünü ortaya qoyacaqsan. Asudə vaxtı. Evdə böyük təmizlik aparırsan. Köhnə əşyaları çıxarır və xatirələri oyadan yazılara rast gəlirsən. Musiqi bu həftə sonu səni ruhlandıracaq və enerji verəcək. Tərəzi bürcü. Vəziyyət səni vasitəçi rolunu oynamağa təşviq edir. Əsas odur ki, günah keçisi olma. İşin olacaq. Enerjini boş yerə xərcləmədən işləri addım-addım gör. Əhval-ruhiyyəsi. Bugün mesajlarını diplomatik şəkildə çatdırmaq sənə rahatlıqla alınır. Ətrafındakıların etimadını qazanırsan. Münasibətlərdəki münaqişələri sakitləşdirmək üçün həm enerji, həm də həvəs var. Sevgi həyatı. Bugünün münasibətləri qorunur və harmoniya dolu hekayələrə çevrilmə potensialı daşıyır. Sözlər və jestlər yerindədir, hər situasiyada necə sevilməyi bilirsən. Münasibətdə olanlar üçün. Günün atmosferi partnyorlar arasında sülh və sevinc istəklərini gücləndirir. Hər kəs qarşı tərəfi sevindirmək, cəlb etmək və əlaqəni möhkəmləndirmək istəyir. Artıq olan xoşbəxtliyi başqa yerdə axtarmağa ehtiyac yoxdur. Dadını çıxar. Subaylar üçün. İdeal yarını axtarmağın bugün daha da güclənir. Həyatını yaxşı tərəfə dəyişəcək görüşü arzulayırsan. Buna görə görünüşünə və davranışına diqqət et, daxili və xarici gözəllik möcüzələr yarada bilər. Pul axışı. Araşdırma və yeni bağlantılar sənin üçün əyləncəlidir. Maraqlı tanışlıqlar, naməlum yerlərin kəşfi və gəlirlərinizi artırmaq imkanları önə çıxır. Gülüşün sənə çox kömək edir və günün uğurlu keçə bilər. İş həyatı. Şəxsi həyatla peşəkar həyat arasında ciddi ziddiyyət yoxdur. Hər şeyi birləşdirir və eyni anda bir neçə sahədə uğur qazana bilirsən. Sənin yorulmaz davamlılığın proyektlərinə dəstək olur. Asudə vaxtı. Həyal xırıqlıqlarını uğur üçün enerji mənbəyinə çevirirsən.
Nöqsanları nə qədər tez müəyyən etsən, həyatına o qədər çevrilmə rolu gətirəcəksən. Heç nə səni yerə salmayacaq. Sən dözümlü və yorulmazsan. Əqrəb bürcü. Sənin ətrafındakı atmosfer gərgin və elektriklidir. Kiçik narahatlıqlar səni narahat edə bilər. Həddindən artıq reaksiya vermək əvəzinə özünü nəzarətdə saxla və hər şeyin sakitləşməsini gözləmək üçün bir addım geri çəkil. Əhval-ruhiyyəsi. Yaxşı xəbər budur ki, qarışıqlıq və gərginlik artıq gündəlikdə deyil. Mövcud atmosfer münasibətlərini harmoniyaya gətirmək üçün bütün lazım olan vasitələri sənə verir. Diqqətli ol və sakit qal, müsbət nəticələr əldə edəcəksən. Sevgi həyatı. Bəlkə sənə sənətkar ruhu gəlir. Musiqi, rəsm, dekorasiya. Bu qabiliyyətlər üzə çıxır və ya möhkəmlənir. Ay özünü ifadə etməyə kömək edir və bu bacarıq insanlarla münasibətlərini asanlaşdırır. Rədd etmə. Münasibətdə olanlar üçün. Birlikdə kəşfiyyata çıxırsınız və hər ikiniz getmək istədiyiniz yer barədə aydın ideyaya sahibsiniz. Tez qərar verməkdə çətinlik çəkirsən. Narahat olma, bütün günü bunun üçün ayıra bilərsən. Subaylar üçün. Səni heyran edən biri fikirlərini zəbt edib. O insan bütün cazibəyə sahibdir və obyektiv qalmaq çətindir. Xoşbəxtlikdən ay hakimi kimi gözlərini açır. Hər parlayan şey qızıl deyil, dəyərləri düzgün qiymətləndir. Pul axışı. İşdə geridə qalmamaq üçün vərdişlərini dəyişirsən. Nəticədə rəhbərliyin bunu görür, qiymətləndirir və dəstəkləyir. Yaxşı oynadın, yaxında təklif və sonra artım ala bilərsən. İş həyatı. Layihələrin qiymətləndirilir və təşviq edilir. Göylər sənə balansına diqqət etməyi və özünə baxmağı məsləhət görür. Karyeranda həsəd oyana bilər, amma həmkarların sənin tərəfinə keçir. Nəfəs al. Asudə vaxtı. Atmosfer səni bayrama təşviq edir, amma həqiqətən istəmirsənmi? Marağın azdır və heç kim səni dəvət etməyə, risk etmək istəməyəcək. Biraz daha gülümsə, bəlkə də dəyərli olar. Ailə ilə ünsiyyət indi daha çox təşviq olunur və sənə böyük məmnunluq gətirəcək. Açıq danışmaq və yeni birgə layihələrə başlamaq doğru addım olar. Yaxşı ideyaların yüksək qiymət alacaq. Əhval-ruhiyyəsi. İndi dincəlmə, mədəniyyət və zölgü birləşdirməyin vaxtıdır. Gündəlik təzyiqlərdən azad olmağa və dostları ziyarət etməyə, sərgi kəşf etməyə və sevdiklərinlə isti anlar paylaşmağa vaxt ayırmaqdan zövq alırsan. Sevgi həyatı. Düşüncələrin aydınlaşır, davranışın yumşalır. Bu baxış səni ürəyini oxşayan xoşbəxt bir hadisəyə aparır və hisslərin bir musiqi kimi çalır. Münasibətdə olanlar üçün. Cütlüyünüz daim həyatdan gözəl tərəfləri görür və arzularınıza uyğun yeni istiqamətə doğru irəliləyirsiniz. Daha iddialı layihələr də reallaşa bilər və tezliklə uğur qazanma ehtimalı yüksəkdir. Subaylar üçün. Sevgi enerjisini düzgün kanalizasiya etsən, istiqamətli görüşlər yaşana bilər. Bu şanslı gündə taliyə təsir edən tanışlıq meydana gələcək. Yeni həyat qurmaq üçün fürsətlər çoxdur və həqiqi xoşbəxtlik görünür. Pul axışı. Maliyyə baxımından hər şey yaxşıdır. Pul axını yaxşıdır və yaxın günlərdə böyük, uğurlu əməliyyat nəticəsində daha çox gəlir gəlməsi mümkündür. Diqqətli və açıq mövqeyin yaxşı nəticə verir. İş həyatı. Çətin fayllar və ya intizami işlər masanda görünə bilər. Amma bunlar həll olunmaz deyil. Əvvəlcə sənə sevinç gətirən işləri prioritet et, sonra digər vəzifələri yerinə yetir. Asudə vaxtı. Bu, fasilə vermək, özünlə əlaqəni bərpa etmək və enerji toplamaq üçün mükəmməl gündür. Fürsətlərdən istifadə et və gəzməyə çıx, təbiətdə vaxt keçirt və həm bədənini, həm də ağlını təmizlə. Bu, qarşıdakı həftəyə güclü başlamağa kömək edəcək. Oğlaq bürcü. Bugün bacarıqlarını sübut edə biləcəksən. Tam gücünlə, inamla çalış. Çıxıb təklikdə istirahət etmək ehtiyacı hiss edirsən. Bacarsan, bir neçə gün dincəlmək müsbət olar. Əhval-ruhiyyəsi. Cəsarətin fayda verir.
Biraz rahatlaş və ətrafına daha çox güvən. Şübhələrin əsassızdır. Bu atmosfer razılaşmalar və barışıq üçün xüsusilə uyğundur. Sevgi həyatı. Sənə möhkəm və sakit bir enerji verilir, amma gecikmələr fəaliyyətini yavaşlada bilər. Həddindən artıq üzülməkdənsə, sevənlərinə yönəl və gözəl anlar paylaşaraq gözləməyi asanlaşdır. Münasibətdə olanlar üçün. Şübhələr və qeyri-müəyyənliklərə yol vermə. Bu, əhvalını poza bilər və partnyorun sənin narahat davranışınla üzləşə bilər. Hər hansı məqsəd gütmədən xoş anların dadını çıxar. Subaylar üçün. Asanlıqla cəlbedici ola biləcəyin bir gündür. Diplomat və cazibədar ol. Ciddi münasibət istəyirsənsə, inam yaradaraq tərəfinə olan şübhələri aradan qaldır. Pul axışı. Yeni tanışlıq maddi həyatını dəyişə bilər. Özünü yaxşı tərəfdən göstərəcəksən, amma həddindən artıq səxavətə diqqət et. Yeni layihəyə başlamazdan əvvəl məlumatların doğruluğunu yoxla, həddindən artıq həvəsə uymadan hərəkət et. İş həyatı. Bu hava həftənin yorğunluğundan uzaqlaşmaq və maraqlı tanışlıqlar qazanmaq üçün əlverişlidir. Biraz sənət dünyasına dalmaq da uyğun olar. Asudə vaxtı. Rutinin səni yuxuya aparırsa, dənizkənarı kurorta getmək arzusu yaranacaq. Qeyri-müəyyənliyə qarşı dərin ehtiyac hiss edirsən, amma bəzən heç kim sənin vibrasiyalarına cavab vermir və bu da bir qədər ruh düşkünlüyü yarada bilər. Özünə diqqət et və enerjini bərpa et. Dolça bürcü. Sevdiyin bir insanın müdaxiləsi səni yoran bir layihəni başa çatdırmağa kömək edəcək. Keçmişi qətiyyətlə geridə qoyduqda özünü daha yaxşı hiss edəcəksən. Bunun üçün özünü biraz məcbur etməlisən. Əhval-ruhiyyə. İrəliləmək və yolunu rahatlıqla davam etdirmək üçün tam motivasiyalısan. Bugün müqavilə bağlamaq, yaxşı ideyalarını paylaşmaq, yeni təşəbbüslərə başlamaq, layihə yaratmaq və ya bacarıqlarını göstərmək üçün idealdır. Sevgi həyatı. Günün enerjisi sənə saf sevgi hissi verir. Dərin duyğularınla bağlısan, ruh əkizini axtarırsan və əgər artıq həyatındadırsa, bugün sizin üçün unudulmaz ola bilər. Özünü xoşbəxt və tamamlanmış hiss edirsən. Münasibətdə olanlar üçün. Duyğularla zəngin və aranızdakı ehtirası yenidən əlovlandırmaq üçün mükəmməl bir gündür. Partnyorunun yanında özünü çox yaxşı hiss edirsən və onun sənə verdiyi xoşbəxtliyi duyursan. Həyatdan başqa nə istəyəsən ki? Hər şeyin var. Subaylar üçün. Bugün barışdırıcı və diplomatik bacarıqların daha da güclənir və bu romantik bir hekayənin başlanğıcına səbəb ola bilər. Qarşındakı insanı incəliklə anlayırsan və bu söhbətlərinə müsbət təsir edir. Təbii davranışın və səmimiyyətin səni qarşısı alınmaz edir. Pul axışı. Maliyyə məsələlərində tam sərbəstlik qazanırsan və cəsarətli bir layihəyə öz fərdi izini qoya bilirsən. Hədəfə çatmaq üçün əlindən gələni edirsən və nəticədə sənə başdan sona xeyir verəcək gözəl bir razılaşma əldə edirsən. İş həyatı. Yaradıcı işlər üçün əla gündür. İdeyalarını real nəticələrə və davamlı uğurlara çevirə bilərsən. Səma həmçinin ideyalar, razılaşmalar, yeni təşəbbüslər və müqavilə imzalamaq üçün də əlverişlidir. Asudə vaxtı. Sonda anlayırsan ki, partnyorunla ocaq başında edilən bir söhbət açıq havadakı fəaliyyətdən daha dəyərli və zəngindir. Bu günlərdə özünü heç vaxt olmadığı qədər yaxşı hiss edirsən və bunu istirahətində də əks etdirirsən. Meditasiya edirsən və ya sakitləşdirici musiqi dinləyirsən. Balıq bürcü. Səma səni yenilənməyə, boğucu təzyiqlərdən azad olmağa və fərdiliyini göstərməyə dəvət edir. Ehtiyatlı qalıb, hərəkətlərində ölçülü davransan, planetar dəstəyin uğur qazanmağına və ətrafındakı insanların rəğbətini qazanmağına kömək edəcək. Əhval-ruhiyyəsi. Yaradıcı bacarıqlarından istifadə etməyi yaxşı bilirsən. Praktik problemlərlə məşğul ol. Müvəqqəti ixtiraçılığın möcüzələr yarada bilər. Məsələn, təkrarlanan bir problemi həll etmək üçün qeyri-adi üsullar tapa bilərsən. Bu dövrdə təxəyyülün və həssaslığın ən böyük köməkçilərindir.
Sevgi həyatı. Gözəl emosional həyat qurmaq və ya onu qorumaq üçün dialoqu davam etdir və ilk addımı atmaqdan çəkinmə. Bugün münasibətini stabilləşdirmək, zənginləşdirmək və gələcəyə daha gözəl addımlamaq üçün imkan yaradır. Münasibətdə olanlar üçün. Ümumi ab-havanın sənin xeyrinə olduğu gözəl bir gündür. Ünsiyyət, görüşlər, razılaşmalar və güzəştlər gündəmdədir. Harmoniya mövcuddur və sən bu ünsiyyətcil, zərif və xoş atmosferdən zövq alırsan. Subaylar üçün. Ay sevgi həyatında xüsusi bir ab-hava yaradır. Gündəlikdə isə yüngül, cazibədar və şən enerjilər, xoş anlar, gözəl tanışlıqlar və zövqlü anlar var. Dəyişikliklərə başlamaq və addım atmaq üçün doğru zamandır. Pul axışı. Həyatında qəfil və gözlənilməz pul axınları ola bilər. Uğurlu qərarlar vermək üçün güclü intuisiyana güvənirsən. Şansını artırmaq üçün bir dostunla əməkdaşlıq etməkdən çəkinmirsən. İş həyatı. Yaxşı bir ideya və ya uğurlu təşəbbüs səni müqavilə və ya tərəfdaşlığa aparıb çıxara bilər. Zehnin iti işləyir və bu sənin xeyrinə nəticələr verir. Yaradıcı təxəyyülünə və yenilikçi enerjinə tam güvən. Asudə vaxtı. Cəmiyyətdə parıldamağa heç bir fürsəti qaçırmırsan. Düzdür, dəvəti qəbul etməzdən əvvəl biraz tərəddüd etdin. Amma bu addım gələcək üçün möhkəm təməl yaratmağa kömək edəcək. Bu sənin üçün təsadüfi görünən bir fürsətdən daha dəyərlidir.